Merhabalar aziz hemvetenlerimiz. Bugün ben San Francisco şehrindeyim. Karşıda gördüğünüz balaca adada Alcatraz deyilen türmedir. Türme yani hapishane. Deyirəm ki, Azərbaycanda hakimiyyəti aşıraq, rüşvətxorların, manyakların hamısını gətirək yığaq o türmüyə, o adıya. Turistlərə də biletlər sataq, kessinlər orada, baxsınlar. Bax belə, axırlar gəlsin. Ama elə gəlir ki, onlar üçün bu çox böyük şərəf olar, Alcatraz türməsində yatmaq. Onları Avstraliyanın səhralarında bir yerə türmə tiymək lazımdır. Haftada da bir istekan su. Alcatraz türmesi onlar için baha başa gelir. Benden bu kadar.